Azər bəy, təbii ki, istehlak kreditlərinin yüksək faizlə verilməsi məsələsini müzakirə edirik. Gəlin, ilkin olaraq nə üçün bu faizlər ölkəmizdə daha yüksəkdir, bu barədə danışaq. Daha sonra isə yəqin ki, həmin kredit faizlərinin aşağı salınması mümkündürmü? Bu müstəvidə də müzakirə aparacaq. Demək, bildiyimiz kimi 2015-ci ildə baş vermiş dollarla bağlı ki, doların məbləğinin yüksəlməsi ilə bağlı. Ondan sonra 2016-cı ildə ajataj, müəyyən qədər problemli kreditlərin çoxalması ilə bağlı. O dövr üçün Azərbaycan Respublikası Mərkəzi Maliyyə Bazarları Nəzarət Palatası belə bir qərar qəbul elədi. Sağlam kreditləşmə və məsuliyyətli borc alma prinsipləri. Bununla bağlı orada bir qərar qəbul olundu ki, kreditlər verilərkən müştərilərin gəlirlərinin borçlarının olan nisbəti 45% keçməsin, keçdiyi halda müştəri qeyri-qənaət baxışı hesab olunsun. Bu, əsas verdi ki, banklarda kreditləşmə biraz da məhdudlaşdı. Yəni, bütün müştərilərin gəlirləri 45% məbləği ki, nəzər alanında kredit verilməsi biraz çətinləşdi deyənə, yəni kreditləşmə biraz sağlamlaşdırmağa doğru getdi. Bu, çox düzgün vaxtında verilmiş qərar idi. Və həmin dövrdə nəzərə alsın ki, Mərkəzi Bankın uçot dərəcəsi 15% idi. Yəni, banklar, belə deyək, əllərində olan sərbəst vəsaitləri kredit vermək, yəni o dövr üçün 15% Mərkəzi Bankın uçot dərəcəsi o demək idi ki, Mərkəzi Bank tərəfindən dövlət qiymətli istiqrazlarını 15%-dən almaq mümkün idi. Yəni, 15%-dən vəsaiti banklar ora cəlb edirlər, nəinki kredit verilməsinə. Buna görə də o dövr üçün kreditlərin faiz dərəcəsinin yüksək olmağı normal faiz sayılır və o cümlədən də nəzərə alsaq ki, depozit faizləri də 12%, biraz da yuxarı, aşağı faizlər var idi. Amma hal-hazırda, keçən müddət ərzində Azərbaycanda bu stabilin bərpa olunmağı və nəzərə alsaq ki, 2020-ci ildə neftin qiymətinin hətta 15 dollara düşməyinə baxmayaraq Azərbaycanda devalvasiya baş vermədi və bugünkü gündə dolların stabilliyi çox sabitdir. Azərbaycanda vəziyyət, iqtisadi vəziyyət, sosial vəziyyət, hər şey çox gözəl, çox yaxşı inkişaf da son vaxtlarda nəzərə alsaq ki, yavaş-yavaş sürətlənir. Burada biz gördüyümüz budur ki, yəni Mərkəzi Bankın uçot dərəcəsi 15%-dən bugün hal-hazırda düşüb 6,25%-ə, yəni 2,4 dəfə aşağı düşübsə, demək kredit faizlərinin aşağı düşməyinə bir səbəb var. Və burada bir çətinliklərin də biri budur ki, o palatanın ki, qəbul edildiyi qərar sağlam kreditləşmə. Bugünkü hal-hazır ki, tərəflərə də demək ona cavab vermir. Orada bir xırda detal məsələ istəyirəm izah edeyim. Ümumi gəlirlərini nəzər göstərərkən, ola bilər ki, onlar məsələn taksi fəaliyyəti ilə məşğuldur və yaxud da evini kirayə verir və yaxud da başqa orada gəlirlərin şeyləri var ki, hansı gəlirlər nəzərə alınır ki, rəsmi gəlirlərdən söhbət gedir. Amma qeyri-rəsmi gəlirlər də var. Bu gəlirlər nəzərə alınsa, onların o sağlam kreditləşməyə, kreditə əl çatanlığı daha çox olar. Amma bunu burada nəzərə alınmayıb. Bundan başqa müştərinin öhdəlikləri ilə bağlı. Deyək ki, bir müştərinin gəliri, məsələn, 1000 manatdır, deyək ki, öhdəliyi 100 manatdır, amma bununla bərabər başqa bir şəxsə zamin durubdur, onun da deyək ki, öhdəliyi 400 manatdır. Bu halda müştəriyə biz kredit vermək, onu qeyri-qənaət bəxşi müştəri sayırıq. Bu da biraz bugünkü reallığa cavab vermir. Çünki müştərin ola bilər ki, heç bu göstərilən rəsmi öhdəliyindən başqa-başqa öhdəlilər olsun. Çünki bugün bilirsiniz ki, bəzi istehlak malları satan mağazalar var ki, onların satdığı mallar müştərinin öhdəliklərində rəsmi əks olunmur. Bu da burada biraz şübhə doğru. Bunlar amma əsas bugün banklar üçün problem nə yaradır? Bəli, bugün biz banklar kredit verərkən, müştərini əgər bu sağlam kreditləşmə qaydalarına uyğun verdikdə, onların ehtiyat dərəcəsi, yəni 25% qeyri-qənaət bəxşi olduğu üçün 25% ehtiyat yaradır. Və bu 25% ehtiyat yaratmağı onların, deyək ki, hər hansı bir bankla götürüb analiz edəsiniz, görərsiniz ki, məsələn, əsas da böyük bankları fikir versiniz, orada küllü miqdarda ehtiyat yaradılmağına səbəb olur. Bu ehtiyat yaradılmağı da avtomatik sürətdə mənfəətin azaldılması da yekundə büdcəyə ayırmaların azalmasına səbəb olur. Bugünkü gündə mən belə fikirləşirəm ki, Mərkəzi Bankın uçot dərəcəsinin aşağı düşməyə, kreditlərin aşağı düşməyə bir nömrəli əsas səbəbdir.
Azərbaycanda bugün dollarla bağlı heç bir çətinlik, problem və yaxud da ki, bir ehtiyatlıq görünmədiyi üçün dolların depozit faizləri 3%-dir və ona görə də kredit faizləri aşağı düşməklə bu da bir əsasdır. Və bir də bu, mən deyim, bu sağlam kreditləşmə ilə bağlı müştəri bazasını genişləndirmək, genişləndirmək yolu ilə də faizin aşağı düşməklə çox real imkanlar vardır.